11-ci sinif şagirdi Tamila Mustafayeva təhsil aldığı Xaçmazdakı 9 sayılı məktəbdən xaric edilib. Məktəbin rəhbərliyi bunu Tamilanın hicablı olması ilə əsaslandırıb. Tamilanın babası deyir ki, dərslərini yaxşı oxuyan nəvəsi həm də çox tərbiyəli qızdır. Bu başqa bir qəbahət iş görür. Məsələn, namaz qılır, dinlə məşğuldur. Bu başqa yoluna gitmiş. Məktəbinə də gidib. Anası durdu, getdi, oraya qabalımcı, bu qızın mənim nöyünü necə bağlayıb gəlib də. Bu dar, bəzi məsəl üçün o adamlar kimi deyib, mini yufkana gəlib gitmir ki. Öz adətlərimizdə görə paltarını giyinib, indi necə bağlayıb da, indi Allah tərəfi deyir, nəsə indi gəlib beyninə düşüb ki, mən də bağlayıb. Ötən il Tamirlar riyaziyyat fənni üzrə rayon olimpiadasında birinci yeri tutub. Digər fənlərdə də həmyaşlılarından geri qalmır. Kamera qarşısında müsahibə verməyi əqidəsinə zidd sayan Tamirlanın dediyinə görə ona ən çox təsir edən kitablarının əlindən alınmasıdır. Mənə dedilər ki, qərar qəbul olunub ki, başı bağlı gəlməsin məktəbə. 9-cu sinifdə də yer tutmuşdum, aşağı yerlərdi, sonra 10-cu sinifdə birinci yerdi. Bir dənə pis olduğum deyildi ki, gəlib kitablara parmağı və salam. Heç olmasa evdə nəsə mütalə edirdim də. Tamilanın riyaziyyat müəllimi Söhrəb Əmrahu deyir ki, 9 nömrəli məktəbin direktoru Günzal Salahova onunla çox qaba rəftar edərək yoldaşlarının yanında təhqir edib. Uşaqların qarşısında təhqir edici surətdə belə onu yəni nə üçün belə bir vəziyyətdə sən gəlmirsən, rədd ol buradan çıx get deməklə bu bütün bu şagirdlər qarşısında onu təhqir etmiş. Dedi, əgər mənə Tünzalə müəllim ayrıca desəydi, deyir, bəlkə də mən başından çıxarardım. Ne üçün Tünzalı müəllim bunlardan istifadə eləmədi, onu Tünzalı müəllimdən soruşmaq lazımdır. Məktəbin direktoru Tünzalı müəllimədən baş verənlər haqqında soruşmağa cəhd etdikdə isə... Mənim Tamil olan işim yoxdur, mən gedirəm. Sən çəkməyini bilərsən, mən başım gələcəyirəm. Tamil olan mənim işim yoxdur. Mən Tamilin qardaşı idim, valinin qardaşı. Necə iş ediyorsun, şagiriz olmadan? Gəlin. Tamil olan biz ne demişik? Həmişə qabağa çəkmişik. Valideyn ancaq onun elində qabağa çəkməkdən kənara edir. Müsahibə verməyə razılaşan direktor Mavini Fərux İsafilovun dediyinə görə, onlar Tamirlanın məktəbdən təhsil naziri Misir Mərdanovun hicablı dərsə gəlməyi qadağan edən əmrinə əsasən uzaqlaşdırıblar. Bir olaraq təhsil veririk, bir də ki, tərbiyə veririk. Qaldı ki, o dini işlərdir. Məktəbdən sonra biz hətta demişik ki, məktəbin darvazasına qədər, lap belə bu foyeyə girən qapıya qədər, bağlasın, hicabını bağlayır, neyini eləsin. Məktəbdə hamı baş açıq gəzir, məktəbimiz görürsünüz ki, istidir, yaxşıdır. Məktəbdən çıxandan sonra da yenə də öz işidir. Məktəbdə, yəni ki, hicabla oturmaq olmaz. Bunu biz demişik o uşağa. O uşaq da bizim fikrimizlə razılaşmayıb, öz yol, yəni ki, seçimini eləyib, gedib oturub evdə. Gəlir. Sinif rəhbəri Kamran Əlifxanov bizimlə söhbətində Tamirlanın çox tərbiyəli, bacarıqlı, məktəbin ictimai işlərində fəal olduğunu dedi. Kamran müəllim Tamirlanın kitablarının əlindən alınmasına da belə aydınlıq gətirdi. Yenə də heç nə demədim, dedim, bəlkə uşaq gələr. Çıxdı getdi evə, 2-3 gün keçdi. Üstündən gördüm, gəlmir uşaq. Mən də uşaq göndərdim ki, evlərini, öz sinif yoldaşım. Dedim ki, get, əgər gəlməyəcəksə, kitabları gətir, təhvil verir. Onun da evinə bir dənə gedən oğlum. Yoxuşuna Sabir Qəhrəmanovun fikrinə görə, Tamirla Mustafayevanın təhsil hüququ pozulub. Konstitusiyanın 42-ci maddəsinə görə hər bir vətəndaşın təhsil almaq hüququ vardır. Təhsil haqqında qanunda isə hicabın qadağan olunması ilə bağlı birbaşa müddəa yoxdur. Dünyəvi dövlət olacaq, orada təhsil dünyəvidir. Orada çarşablı götürə ki, insanlar, məsəl üçün, uşaqlar gəlib təhsil ala bilməzlər. Bu, doğru bir yanaşma deyil. Çarşabın dünyəviliyi ilə bağlı heç bir bağlılığı yoxdur. Çünki da çarşablı insan olsa belə gedib orada dünyəvi təhsil olur. Zöhrəb müəllim hesab edir ki, müəllim-şagird münasibətlərinin düzgün qurulmamasından irəli gələn bu tip problemlərin olmaması üçün müəllimlər şagirdlərə daha yaxın olmalı, ömrünün keçid dövrünü yaşayan, özünü təsdiqi üçün müxtəlif yollar axtaran uşaqlara qarşı daha diqqətli olmalıdırlar. Biz pedagoguq. Pedagog isə uşağa yol göstərəndir. Bəs hara getdi bizim psixologiya oxumağımız, bizim pedagogika oxumağımız, bu neçə illik təcrübələrimiz? Bəs bundan nə vaxt istifadə olunacaq? Axı, özü də belə uşağa. Əlbəttə, mənim ki, böyük itkidir. Çünki mən onun üzərində çox zəhmətim olub. Yəni, tək onun üzərində yox, neçə şagirdim. Amma bu, bunların içərisində, bütün şagirdlərim içərisində birinci idi.